Azərbaycan Kiber Təhlükəsizlik Mərkəzində yerli mütəxəssislərin dəstəyi və iştirakı ilə yerli məhsullar hazırlanır. Həmin məhsulların gələcəkdə müxtəlif qurum və şirkətlərdə tətbiqinə başlanılacaq. Bununla yanaşı, kiber təhlükəsizlik məhsulları xaricə ixrac olunacaq. Bunu Azərbaycan Kiber Təhlükəsizlik Günləri konferansında İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin sədrinin müşaviri Şahin Əliyev deyib. O bildirib ki, ilin sonuna qədər superportal tətbiqi də istifadəyə veriləcək. Hazırda super portalın inkişaf etdirilməsi prosesi davam etdirilir. Bu layihə icra olunur. Müxtəlif dövlət qurumları ilə biz birlikdə işləyirik. Vətəndaşlar üçün ən çox tələb olunan, ən çox istifadə olunan xidmət və sənədlərin həmin tətbiqdə və portalda reallaşdırılması həyata keçirilir. Bu ilin sonuna qədər həmin tətbiqin portalın istifadəyə verilməsi nəzərdə tutulur.